Yeni gələn qış mallardır. 100 denlər var. 200, 280, 120 denlər, lasinlər. Hər hansından var. Yeni çox mallar gəlib. Keçən il çox az partiya gəlmişdi. Bu dəri rəngi görsənə kalqotkalar. Sırf dəri rəngdir. Dartılan zaman. Bunun keçən il qaralar zadı çox. Bunlardan keçən il ümumiyyətlə ancaq qaralar zadı gəlmişdi. Bu il amma hamısı gəlibdir. Bütün rəngləri. Bu təzə gələn bir şeydir. Bilmirəm bu nə heyvanıdır. Amma çox qeyri-adi bir şeydir. Bir dənəsini hal-hazırda açmışam. Dura bilirikmi görə qiymət qoyuruq mallara. Deməli bu belə bir şeydir bax. Belə bir şeydir. İçi də belədir. Üstü kimidir. Bir razmerləri var. Həm də razmerləri var. LXL, ML, 2XL, 3XL. Razmerləri çoxdur ümumiyyətlə. Sonra bu ikinci dəri kimi görsənənlərin təzə qablaşmada olanlarıdır. Yəni ən keyfiyyətlilər də bu keçən ümumiyyətlə olanların çox tiftiklənirdi, tez tiftiklənirdi. Bu il gələnlər deyilənə görə tiftiklənməməlidir. Tiftik verməməlidir. Bunların da razmerləri var. Tək xətti var. Yəni arxada bir xətt, qabaqda bir xətt. Arxada iki xətt, bir xətt olanı var. Yəni iki xətt deyilir onlara. Bir də bunun indi lap böyük bədəni gəlib, dörd xəttləri gəlib. Bunlar isə adi çimikli kalqotkalardır. Qalın. 9800-dən, 8800-dən, 7700-dən. Bu da ikinci dəri kimi görsənənlərin. Deməli üstü çeyli var, qarışqalı var. Belə xırda-xırda nöqtələrdir. Tək xətti də var, iki xətti də var. Yəni böyük bədən, balaca bədənlər, ikinci dəri kimi görsənən. Sonra belə bir şey var, ikinci dəri kimi görsənən. Yığandı. Karsetlidir. Bu karsetlinin böyük bədəni də var, balaca bədəni də var. Balaca bədənləri burada olmalıdır. Aha, bu belə bir şey, avokadolu. İkinci dəri kimidir bu da, görsənir. Yəni belə tünt görsənməyinə baxmayın, ayaqda ayaq rəngi kimi görsənir. Sonra belə bir şeylərdir. İndi hal-hazırda mallar qiymətlənməyib, heç qiymətlərini mən də bilmirəm. Hələ ki, paketlərdən açırıq, nə çıxır bilmirik. Bu da razmerdəndir. M, XL, XL, 2XL. Belədir. Belə bir rastinlər gəlir, lasinləri. M, L, XL, 2XL razmerləri də var. Bunun bir dənəsini də açmışıq. Belə bir şeydir, bir dənəsini açmışıq görsətmək üçün. Yığandı. Yığan lasindir. Belə bir şeydir, yığan lasindir. Materialı çox fərqli bir material var. Sonra belə bir lasində gəlib. Bunun içi mexlidir. Gözün bunu açımını görsədəcəm. İçi belə bir şeydir. Axıra qədər, düz ayağa qədər belə gedir. Yəni qalın bir şeydir. Ayağına baxın. Belə bir şeydir. Burada belə kalqotkalar gəlib. Hələ vitrinə vurulmayıb. Vitrinə vurandan sonra inşallah bir də video çəkərəm. Bunlar demək olar hamısı belə ismə firmasındandır mallar. 100 denləri var. Belə 120 deni var. Kalqotkası 2, 3, 4, 5 razmirlər var. Sonra belə bir lasinləri var. Sonra burada var. Yunlardır. Angora, yunlar bu lasinləridir. Burada isə kalqotkaları var. 4-5 sür kalqotkası var belə qalın. Burada mikrofibra 100 denidir. Bunun da 2-dən 4-ə qədər 5 razmeri var bir də. Bu isə ikinci dəri kimi görsənən belə karopka bir malıdır. İkinci dəri kimidir. Bu da həm yığandı, razmerləri də var bunun da. İkinci dəri kimi görsənir. Belə bir şeylər də gəlib. Bunlar da 6000. Bunlar seçməkli belə lasinlərdir. Bebeğin amanı yox. Bunlar da hamısı lasinlərdir. Bunların kalqotkaları da var. 6800 deyəndə çiməklidir bunun da.